Azərbaycan polisi ilə fəxr edirəm. O nə tər fəxr edirəm? Qulağımdan zanına fəxr tökülür. İnsanları doyşan vəziyyətinə gətirib çıxardıblar Allah. Oğru orada kef eləyir evində. Doğrunun ürəyi partlayır. Azərbaycan polisi də nə bilim, al tapşırıq alıb, rüşvət alıb. Da bunun adını nə qoyun? Bir illi zəng edirsən. 30 dənə izahat, 40 dənə nə bilim, izahat, məktub, zad, ora bura yazırsan nələrin itib, o itib, bu itib. Hər səfərində bir tədqiqatçı, zad, belə başımı qatırlar da. Axırda da deyir ki, sahə müvəkkili ki, neyinsən, ey daha bırax başını, işdə təzdən özü və həyat qur da, təzdən alov keçlərimi, zadı, 10 min pulumu, zadın başını bırax. Yəni, dəlixanada ki, dəlilər belə qanar ki, bunlar xəstədirlər, valla. Yəni, bunu polisə götürəndə dəlixanadan bir kağız zad tələb eləmirlər ki, yəni bu polisi götürürük, bunu görək, ruhi xəstəliyi var, yoxsa yoxdur. Nə deyəsən beləsin? Söz tapılmır, Allahın olsun. Xidmətin Nuriyeva, buyurun. Bir də salam verəkim, xanım. Salam, buyurun. Rəhimov Faiq Əloğludur. Bir dənə o kompüterə vurardınız da, bu şikayətimlə bağlı bir illi şikayət eləyirəm. 102-yə, yəni məlumat verirəm. Ərizələr, zatlar yazılır, hər şey, izahat, zat. Yəni bu işlə maraqlanan yoxdur da. 10-15 dəqiqə bundan qabaq yenə də yığdım. Məlumatı təkrarladım. Yəni xəbər yenə verildi. Dedilər ki, əlaqə saxlanılacaq. Yaxşı olacaq, səbir olun. Bir ildir səbir eləmişsiniz. Narahat olmayın, vətəndaş. Bir ildə ola bilsin, gecikə bilər. Oğru yəni ki, tapılmır. FBI-dan, zatdan kömək istəmişsiniz. Yəqin Rusiyan KGB-siz adlıca qarışıb bu söhbətə. Yəni ki, adı da məlum, sanı da məlum. Hal şahidləri də var ki, bax, filan kəslər gəldi, yığdı, apardı, çıxdı, getdi, bax, sənə evli. Yəni, bu qədər çətin bir şeydir ki, Azərbaycanda bu işə baxan polis yoxdur. Siz... göndərmişik vətəndaşın təkrar qeydə alıb bildim də, yəni təkrar bu ücə ikinci təkrardır. 10-15 dəqiqədən sonra ya yarım saatdan sonra yenə də yığsam xanım, yenə də həmin sözləri deyirsiniz, heç kim də heç nə bir məlumat vermir və yaxud da bu işlə maraqlanan yoxdur. Bir ildir də mən 102 xidmətinə yığıram. Salam əleyküm, mən Rəhimov Faiq Əloğlu. Bir nə qədi rayonu Xutorda, burada Məmməd Əmin Rəsulzadə qəsəbəsi Xutor gedir. Birinci sıra 241 nömrəli evdə yaşayıram. Düz bir il bundan qabaq evimi qaynatam, qaynanam, baldızım tərəfdən mənim xəbərim olmadan mənə aid olan mülkiyyəti gəlib, oğrayıb, talayıb, aparıblar və bir ildə ərizə Çaskov punktda, yəni ərazi müvəkkilinə, 7-ci bölməyə müraciət olunub, ən azı 30-40 dənə ərizə yazılıb və bir ildəki Azərbaycanda 102 xidməti deyilən qaynar xəttə Daxili İşlər Nazirliyinə zəng vururam. Həmişə də məni yola verirlər. İndi bilmirəm, niyə belədir bu işin səbəbləri. Məruzə elədik, vətəndaş araşdırılır, başa düşmürəm, Sherlock Holmes-u axtarırlar bunlar, FBI-mi gəlib axtarılacaq, oğruyan məlum. Belə çıxır ki, oğru məlum, doğru məlum. Bunlar yəni ki, bu işə baxılmırsa, bu 7-ci bölmədə, yəni başqa nə deyir, nə qoyaq bunun adını, ya rüşvət alınıb, yiyilib, ya tapşırıq var. Mən şərrəmirəm ki, əgər baxılmırsa, ərizələr qeydə alınmırsa, burada adını nə qoyaq, ya siz deyin, biz də qoyaq adını ki, Azərbaycan polisi düzgün işləyir.